xalam, xoş gördük hər birinizi. Bugün mən çox ləzzətli heyva kompotu hazırlayacağam. Hazırlanmağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və videolarımı sonradan izləyib yaxınlarınızla paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün mən heyvaları öncədən yuyub doğramışam. Meyvələr bankalara əlavə etməmişdən öncə bankaları qaynar suyun içərisində yaxşı yumaq lazımdır. Bankaları yuduqdan sonra bankaların qapaqlarında qaynar suya əlavə edəcəm. Bankaları qaynar sudan yuyub bitirdikdən sonra meyvələri bankalara əlavə edirəm. Mən bəzi bankaları nardənələrdə əlavə edirəm. Nardənəsini yarım stəkan hər bankaya əlavə etdikdən sonra bir stəkandan iki barmaq aşağıda şəkər tozu əlavə edirəm. Bankalara şəkər tozu əlavə edib bitirdim və qaynayan su əlavə edirəm bankaların hamısına. Qeyd edim ki, bankalara suyu əlavə etdikdən sonra o dəqiqə bu qapaqlarını bağlamaq olmaz. 1-2 dəqiqə sağa sola bankaları fırladıb içində olan qabarcıqlar çıxardıqdan sonra bankaların qapaqlarını bağlamaq lazımdır. Bankalarımın hamısına qaynar su əlavə edib bitirdim. İndi isə qabarcıqlarını çıxarmağa başlayıram. Qabarcıqlarını dediyim kimi bu şəkildə sağa-sola fırladaraq çıxarmaq lazımdır. Bankanın içərisində hava qalmadığından əmin olduqdan sonra bankanın qapağını yaxşı möhkəm şəkildə bağlayıram. Bankalarımın qapağını yaxşı bağlayıb bitirdikdən sonra bu şəkildə içərisində olan şəkər tozunu əldirəm və bankalarımı 3 gün boyunca qalın buxov adiyalın içərisində isti saxlayacağım. Və budur, 3 gün keçdi artıq. Mənim kompotum hazırdır. Rəngi mükəmməl alınıbdır. Çox ləzzətlidir. Mütləq hazırlayın. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm. Və kanalıma hələ də dəstək olub abunə olmamışsınızsa, abunə olub. Zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun. Və videolarımı yaxınlarınızla paylaşıb, sonradan izləməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.